Sonra şərh etdiyimiz hədisdə həyat yoldaşı ilə yaxınlıq etmək sədəqədir deyilir. Bu sədəqə də həmçinin bəzən vacib, bəzən isə müstəhəb sayılır. Əgər adam zina edəcəyindən qorxduğu üçün öz halalı ilə yaxınlıq edirsə, bu onun üçün vacib sədəqə sayılır. Yox, əgər sadəcə şəhvətini soyutmaq üçün bunu edirsə, bu onun üçün müstəhəb sədəqə sayılır. Sonra hədisdə xəbər verilir ki, sahabələr soruşdular, Ya Rasulullah, birimiz öz zövcəsi ilə yaxınlıq edir və buna görə savab qazanır. Bu dəlildir ki, sahabələr başa düşmədikləri məsələni Peyğəmbər s.ə.v-dən soruşardılar. Demək, onların soruşmadığını soruşmaq bidətdir. Məsələn, sahabələr Allahın ərşə necə istiva etdiyi barədə soruşmurlar. İstiva yəni yüksəlmək. Demək, bu məsələni araşdırmaq bidətdir. Kim deyə bilər ki, o, Allahı tanımağa sahabələrdən daha çox hərisdir. Əgər sahabələr bu haqda Rasulullah sallallahu əleyhi və səlləmə sual verməmişlərsə, biz də həmçinin bu haqda soruşmamalıyıq. Bir nəfər İmam Malik ibn Ənəs rahimahullahdan soruşur, Ər-Rəhman ərşin üzərindən necə istifa etmişdi? Yəni, necə yüksəlmişdi? İmam Malik belə cavab verir. İstiva məlumdur. Necəliyi məchuldur. Buna iman gətirmək vacibdir. Onun necəliyi barədə soruşmaq isə bidətdir. Bu hədisdə sahabələrin, Ya Rasulullah, birimiz öz zövcəsi ilə yaxınlıq edir və buna görə savab qazanır deməsi dəlildir ki, belə sual vermək və bilmədiyini alimdən soruşmaq caizdir. Peyğəmbər sallallahu əleyhi və səlləm də onlara, məyər haram yolla yaxınlıq etdikdə buna görə günah qazanmır, deyə cavab verir. Diqqət edin, Peyğəmbər sallallahu əleyhi və səlləm onları başa salmaq üçün onların verdikləri sualın əksini soruşur. Bu da usulül fiqh istilahında qiyasul aks, əksini qiyas etmək adlanır. Yəni, soruşduğunuz əməlin əksi haramdırsa, demək, soruşduğunuz əməl halaldır. Hədisdə, halalı ilə yaxınlıq etmək deyildikdə, kəbinli zövcə yaxud cariyə nəzərdə tutulur. Əl-Müminun surəsinin 5-ci və 6-cı ayələrində möminlər belə vəsf edilir. O kəslər ki, ayıb yerlərini qoruyurlar. Yalnız zövcələri və sahib olduqları cariyələrdən başqa. Onlar buna görə qınanmazlar. Ayədən aydın başa düşülür ki, kəbinli həyat yoldaşından və bir də cariyədən başqa yolla qadınla yaxınlıq etmək haram sayılır.